operativ qərargah məlumat yaydı. Ölkədə koronaya yoluxma sayı açıqlandı. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Azərbaycanda koronavirus infeksiyasının 112 yeni yoluxma faktı qeydə alınıb. Koronavirustan 234 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan axar azı verilən məlumata görə analiz nümunələri müsbət çıxan 6 nəfər vəfat edib. Deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.